Çünki Azərbaycan da doğulmuşam. Bakıda doğulmuşam, Kərcərdə və atana anadanm çox razıyəm və onlar gətiriblər bu dünyaya məni. Başqa yoxdur. Mən müəllim böyümüşəm. Rəssam müəllimində və bizim məsələdə mənim ilk olan nəsə idi. Teymur bəyin adını daşıırdım. Mən çox minnətdaram ki, mənim anam Dilara xanımə çalışıb ki, məni düz yolda, düz istiqamətə gətirsin rəsmində mən deyirəm. Bu mən çıxmır, heç vaxt çıxmır məni. Mən nə istəmişəm, mən çəkmişəm onu. Nə istəmişəm, yapmışam prostininə. Amma ki həmişə deyir ki, bunu belə eləsən yaxşı çıxar bəlkə. Bəlkə o bəlkə sözü var ara, o bəlkə sözü o sərbəstlikdir. Yəni ki, çalış bundan da istifadə elə. Çalış bundan da istifadə elə. Sonra da o çalışırdı ki, həmişə Mən gözlərim açıq olsun yaxşı kitablarla mən böyüyüm. Bizim ailəyə çox məşhur adamlar gəlirdi. Çoxsu rəhməti gedib Allah onun rəhmət eləsin. Çoxsu sağdı. Amma onlar da mənə köməklib. Çünki onlar hər gələndə bir görsən, bir bizim qonumuz var idi. İndi onun sağdır o. Mən onun ləğimin qoymuşum dil dairəisə. O indi işitsə məni o başa düşəcək kimdir o. Çünki o məni şəhərə gətirirdi bəzi vaxtlarda. Nənəm də dirxor olurdu. Çünki gil, su, palçıq olurdu. Bütün ev, yəni hamısı palçıq olurdu. Mən də uşaq, 6-7 yaşlı uşaqam başa düşürəm. Mənim xoşum gəlirdi ki, o gil necə əriyir, su da əriyir necə. Və bu gilli suyu mən necə edim? Yəni gil formasına salıb çalışırdım onu koridorda atırdım sobanın üstünə. O partliyirdi. Bütün yer toz olurdu, gil olurdu, palçıq olurdu. Mehəm Əlimdə zəncir şeyinirdi. Nənəm də, anam da. Sonra o plastildən danışam. Plastilin ki, o poloji fiqurlar, tanklar dey, polimerd idi. Bilmirəm o cübəcə əskərlərdir. Hamısı plastilinə eliyidi. Mən işləyirdim ki, tankın o, o başı fırlansın, sonra o Amma yanına çıxırdı biri görürsüz yəni pəncərə üstünə qoyurdum. O günün altında əriyirdi. Ya da ayağının altında qarırdı, kimsə basdardı onu. Seçməyə axtarırdılar tapınıb da. Döymək üçün bax, öz qulaq vurması eləsinlər. O vaxt Rahmatə daydı həcağa cərah idi. Deməli mən ondan oğurladım qəşəng o ağ kağızları. Oğurladım da pauca uşaq, uşaq edim axı. O da dissertasiya yazırdı. Bir də gördü ki axı o alırdı kəs çıxatmırdı. Mən də o, o kağızları oğurladım onun üstündə çəkirdim. Mən belə gəldim ki onun kağızları kəhz, Ən gözəl, ən ə, ağdır, ən yaxşıdır. Baxmır ki, mən həmişə albom alırdılar, o çəkmək üçün rəsm üçün albom alırdı. Mən gedib ondan oğururdum o kağızları. O rəsmlər, rəsmlər o qədər çox idi ki, də mənim əlimdə o rəslər bütün yerdə idi. Özümə həmişə işləyirdim. Çalışırdım. Ax, ah, biz xəstəli kim idi o? O ah, ağ cans görmək məndə Bəli, hiss etdiyim yaramırdı ki, bu ağkaz olmasın. Bəli, saxlanmaq. Onun nəisi cızma qara eləniy lazımdı. Və bu ağkazı tez məhf eləmək, yəni ki, o cızma qaranın nəyisə çəkmək. Bəlkə 1 ton, 2 ton, 3 ton, mən bilmirəm, o qazı mən məhf eləmişəm bağça vaxtında. Amma indi mən baxıram ki, o mənə çox böyük kimi eləyib. O sərbəstli, əl sərbəstliyi məndə yarandı. Yəni ki, bağça vaxtından mən qorxmamışam. Bu Kananda ş olsun, qılı olsun, plastelin olsun, mən qorxmamışam alətlərdən ki, mən nə fikri izah eləmir istirəm. Özü bolluq idi o mənada ki, baxmır ki, o Davud savaşdan vaxtda 40, yox 47 də ranadan olmuşam. Biz 57 ilinəcə 10 il Davuddan sonra qıtlıq idi. Yəni çətin zaman idi. Lə? Ona baxmayaraq mənim üçün belə şərait yaratmışlar ki, mən onu hiss eləmədim. Yəni ki mən qəzetin üstündə çəkmirdim. İndi mən baxıram, arxaya çevirəndə mən arxıya baxanda keçmişə baxanda mən görürəm ki necə bu böyük məhəbbət və böyük hörmət bu balaca adamı, balaca insana. Və bu rəslər, bu prosterinlə işləmək. Prosterin mənə çox kömək elədi. Prosterin mənə kömək elədi ki mən sonra o, o məktəblər və kainyerlər evlərinə get getdim və orada mənim iki əməlim olub Mən onların adlarını çəkməliyəm mütləq. Çünki Anivan Kazarsov, bunu hamısı bizim rəssam Ata Niyilov 2010-cı ilində oxuyub. O rəhmətli Anivan Kazarsov, sonra da ondan sonra Arif müəllim, Arif Qaziyev. Mən ona çox minnətdaram. Onu həmişə görəndə əlimi başmağırram ki, ona çox sağ ol deyirəm. Mənim indi deyəcəm, yadındadır ki, o 10 yaşlı uşağa Arif müəllim nə deyib? İndi mən sən bir şey deyə bilmək, bir şey deyim. 50 il keçib. Arxminə 45-47 il keçib. İndiyəcə mənim arxımımda Arif müəllimin rəsmi var. O necə mənim başı sağlırdı, nəyi necə çəkim. Yəni o da hörmətdir də. Hə? Qısa müddət çap sayın yanında mən çoxuşan, öyrənmişəm, şahidim. Sovet rəssamlıq məktəbində Elbəy Rəzakulliyev. Allah rəhmət eləsin bizdə İzzət xanım şeydi mə. O bizim müəllimiz olub. Və bu hissiyyət idi mənu öz şagirdlərimi ist istəmişəm o çatdırmaq, beynə yeritmək. Yəni ki mənim o 43 nəfər şagirdim olub. Onların çoxusu da indi özləridir müəllimdir. Və müxtəlif ölkələrdə doçentdir, professordur. Yalnız ki dərs verirlər, amma mən əsas çalışmışam ki onlar yaxşı rəssam olsun, yaxşı insan olsun. Yəni ki, o Arif Kaziyevdir, Anıvan Kazartseva. Mənim anam, bu müəllimlər ki, məndə olub, məni nə, e, mənə nə öyrədiblər? Ən əsası odur ki, sən yaxşı insan olmalısan. Və mən də çalışmıram bu hissləri, bu dərsləri verim öz çağımlarımə. və material. Yəni ki, müəllif istifadə edir. Yəni onun üstündə o öz fikrini izah eləmək istəyir. Bütün ömrü boyu, tarix boyu rəssamlar bir material, iki material seçiblər. Öhrəstan bəlkə ancaq daş üstünə işləyir, daşla. Orada ancaq o daşla nəyisə söhbəti alınır, dialoq alınır. Rəssam var ki, kağızla işləyir. Rəssam var ki, kətanın üstündə işləyir. Amma rəssam da var ki, onun üçün o problem yaramır. Ortada yol çıxmır belə sual meydanda. Yəni ki, mən daşı axı tanımıram. Mən daşla necə işləyim? Mən o, məsəl kimi, Geylarnar Dəvinçinin üçün. Onun üçün belə problem yox idi. Mərmər olsun, kətan olsun, kağız olsun. Yəni ki, onun üçün o onlar hərsi instrument idi, əşya idi. Mən ona bilirəm Geylarnar Dəvinçə. Mənim üçün ıı, problem yaramır ki, nə material olsun. Mən gəl deyirəm, qaydıram onda ki, mən xoşbaxtam. Mən xoşbaxtam ki, mən rəssam ailəsində doğulmuşam. Mən xoşbaxtam ki, mən rəssamam. Mən xoşbaxtam ki, mən ömür boyu mənim yaxşı adamlar məni rast gəlib. Yaxşı insanlar rast gəlib. Mənim hələ Mokin də oxuyanda mən çox gözəl müəllimlərim olub. Çox tələbçi mənə məlim, müəllimlərim olub. Soruda 72-ci ildə ə, mən səhnələri verdiyim teatr məscuduna rəssamlıq ə, şöbəsinə və orada da mənim çox yaxşı müəllimlərim olub. 1981-ci ildə məni deməli qəbul eddilər rəssamlar ittifaqına və o vaxtdan da mən rəssamlar ittifaqının üzvüyəm. O vaxtdan da mən Onun da bax 43 dənə sərgi məndə. Mən iştirakçıyam. Ondan deməli 7-si fərdi sərgidir. Türbəc müxtəlif ölkələrdən mənim işlərim var. Əsəd Mərcü İcəyi şairinə bağlı deməkdir. Demirlər ki, bu sevgini, bu birinci daşını hələ nənəm qoyub. Yəni ki, yaradıb məndə bu sevgini və bu hörməti, İcəyi şairə hörməti, sevgini və tarixə sevgini, tarixə hörməti. O balaca vaxtından o nağıllar, əsənlər, sonra cicirbəcə o xatirələr bu danışırdı. İndi zaman keçib mən görürəm ki, nec müdrik adam idi o. Və o vaxt ki mən cavan olmuşdum, çox şeyi heç dərk, dərk etmirdim. Amma indi mən görürəm ki, indi onlar məndə hələ oyanıb. Və yaddaş, yaddaş gəlib çıxır nədə, kağızda, kətanında və müəllimin əsərlərində, mənim ağıllarımında, həmişə bir mövzuda, mənim içəri-kəhrimdə. O böyük sevgi, o sevgi digəri müəllimləmdə. Və işə şeirlə, gündə bu kağızda, qətan da mə onları işləyirəm, bu mövzunu işləyirəm. Mən bir sıra assianlara yazmışam, nağurlar yazmışam, hamısı bir mövzudur, mənim çəricərimdə. Bir, ö, tayfada, bir ö, ölkədə, şəhərdə, bir ölkədə şəhərdir. Başladılar bir-birinə o insanları, demək ki, mənim ocağın sanckindən böyükdür. Mənim bu ataşın mənim odum sizinkindən böyükdü. Yəni ki, bu, burada, nəyse, bələ, hisslə, o burada nəyisə belə yaxşı istə yaranamadı tayfada. Və bir gecədə pis adam deyirlər ki, pis adam bir çataq su atır o odun üstə. O da böyük qınaqdır. Ataş prensdən hələ gəlir ki, o, ki böyük qınaqla nə məni deyirdi ki, heç vaxt mənim əlimdən vururdu ki, mən o şaməyi ya o deyə sunum o atanda mən də nədim həmişə deyildik ki, olmaz. Bu böyük günahdır. Bəli o ilə yaranır. Görürsüz bir əlli il keçib, amma indi yaranı əsənə kimi. Və bu bu xəbər gəlir çatır şaxlan uşaqlarına, odlar uşaqlarına. Yəni ki, onun oğlunu öldürüblər belə, satıb, bir satılsın da onu öldürüb. Və burda əfsanə başlayır. Və şaxlaq-uşaqları deyir ki, mən onda bütün uşaqlarımı, bütün oğullarımı nə çağıram insanlardan siz o otuzunu görməyəcəksiz. Və hələ o səhnədə ocağına sönür. Bu peşələr çox peşələr məhfulur, çünki 30 oyunla bağlı çox peşələr var. Və bu tərəfə də həmsə, Məhşib necəli bir və Ağsaş Xanın bu çox belə müdrik qadın körəydi gözləri yox görmürdü o düşürür mən keçim uşaqların yanına, uşaqla uşaqların yanına və yola çıxır və özünə baharı götürür, ən qəşəng nəfəsini, nəticəsinli aparır özünə. Bahar da mən burda simvol kimi dedim ki, bahar yəni ki ən gözəl, ən cavan, ən belə o baharla bağlı insanda həmişə nəsə yaranır. Baharda yaranır. Bilirsiz, o inam da yaranır baharda. Çox xəstəli adam var ki, o xəstələndə Novruz bayram gələndə o bir çəlir elə bilir. O inan, inanır ki, o yaşayacaq. Bu nədir? Bahar adı. Ağsaqhalını şiirlə yollar. İllər keçir, çox yollar görürlər. Çox o insanları rast gəlir. Yaxşı insanı görür, pis insanı görür. Axı gəlir o şaxlar çaxlının yanında və orada müraciət eləyirlər ki, sən bizi məhkələmə. Gəndir gəldi bizim evimizə odur. Bizim gözlərimizə o sənin oğulların bu yansın, yəni ki işıqlansın. Od gəlsin bizim gözlərimizə, ürəyimizə. Və bu danışır ki, bunu mürəccət eləyir və şaqlaş şaqları deyir ki, gəlməsi başlayır. İnsanları baharsız qoymaq olmaz. Yəni ki inamsız, baharsız, onları gələcəyisiz qoymaq olmaz. Qoy bahar qayıtsın insanları və bahar qaydır və görür bir, bir saniyə qaydır görür ki odlar yanır o, o tonqallar yanır tonqalların üstündə şahlar atdırılır çərəyi gəlir o birdən o hiss edir ki ağzındadır o təzə bişmiş təndirdə bişmiş çörəyin o yandırır əllərini və o hiss edir ki açdı yəni ki onun o nə hissləri var idi o odla bağlı i ilə bağlı və bahar qaydır insanlar Və Portuldə çox böy sir var. Çox müqəddəslik var. Torpaq, su, od, hava. Bu dörd unsurdan əmələ gəldik kürəmdir. Bu dörd rəqəmlə çox şey bağlıdır. Qabaqcına Allah da eləyi yaradıb insanı dörd unsurdan. Aristotel də onu qeyd eləyir, dörd unsuru. Təbiətin də o dörd nüsur var. Dörd qışdır, bahardır, hazırda yaydır. Sonra o 4 dənə tərəf şərq, qərb, şimal və cənub. O da 4 bağlıdır və burada çox şeylər gəlməli gəlir, simvollar gəlir. özəgünən stilin toxumudur. O zəncir məsələsində, zəncir deməkdir. Məsələ. Yəni ki, bizim o bağlılıq keçmiş zamanlarla çox möhkəmdir. O adam var ki, personajlar, xüsusiyyətlər var ki, mən onların xüsətində ucizoqları 16-cı əsrin cızğılarını mən görürəm. Və o müasir görünməni mən yatdan çıxartsam, mən görürəm ki, qədim 16-cı əsrin 10-ci əsrin, 6-cı əsrin türkik mənim qabarımdadır, üzündə sifətində və bu sifət indi müasir zamanda gəzir. Və çalışmışam çox vaxt bu sifətləri mən Keşirim keramikasına, Yaran keramikasına, qra qrafikasına isteymaları. Və onlar çox vaxt olub ki, bir nə mən şey mənisdirdiyim İstəmişəm nə isə sifət işləyirəm onu. Personaj kimi, ya heykəl kimi işləyirəm. Görürəm ki bu mənə belə nə isə alınmır bizim aramızda. Mən qış göstədirəm, bu mənə tab olmazdı bu mənə. Onda mən qoyuram onu bir yana, bir yarım sazad, keşirəm otururam, siqaret çəkirəm, çay içirəm və çarışan ki özüm özün sual verirəm ki, məş iş alınmır bu. Nə işin? Və sonra da Yəni başlayıram onu işləməyə və soruşuram ki, zaman lazımdır, vaxt lazımdır ki, mən çəkilim qırağa və fikirləşim ki, ancaq zornla işləmə olmaz. Dialoq yaranmır. Yəni körpü. Dəqiq desəm körpü. O körpü olmasa mənimlə material arasındakı aramızda onda o iş o alınmayacaq. Dialoq alınmayacaq. Ancaq mənalıqla söhbət alınmır. Deməli bu söhbət olmalıdır. Söhbət də nə deyincə dialoqdur. Cəlalog yalnız ki, gəl mən. Kağaz, ağ kağız mən. MÜZİK Dünyada 128-ə yaxın dillərin rəngləri var. Bütövlük dünyada. O onu da qeydləmək istərdim. Onun 100-ə yaxın bizlədir, tarafda, o, bintanit dillər bizdədir, Azərbaycanlı. Qazaq tərəfdə o bentonit deyirlər, bentonit kililər, ağ kililər. Ağın qoyublar qilabı. Qilabla, qilabı ilə baş yuyurdular. Qabazan yuyurdular sülvar poz gilirlər. Gillər var ki, o dərmandır. Gillər var ki, onu yeyirlər içilə. Bu Azərbaycan da var. Gillər var ki, dəri xəstələrini təmiz deyir, tər təmiz eləyir. Gillər var ki, kosmetik kimi onu istifadə edirlər. Yəni üzə yaxırdılar. Başa yaxıdılar saç üçün. Tökülməsin saç. Mən bilmər dünyada belə yer yoxdur. Bilmirəm bəlkə mən burada doğulmuşam onu deyirəm. Onun üçün mən deyirəm belə. Amma ki o fakt Çürbəci müxtəlif qillər, nə qillər, nə rəngdə istəyirsiz, burada var. Məncə var ki, o qildə, o keramikdə, heykəldə özünü tapır. Dan başlayır danışmağı. Məncə də var ki, o kəs tələb edir. Və mən o vaxt keçirəm qrafikaya. Ağ-qarağa qrafikaya, ya rəngli akvarel ilə keçirəm, ya kətana keçirəm. Yəni ki, hər material mən istirəm mənimlə danışsın, dialoq aparsın mənimlə. Yəni mən bilmirəm alınır ya yox, amma çox vaxt mən görürəm ki, mənim müştərim 35 müxtəlif ölkələrdədir və mən çox şad oluram ki, onlar deyirlər ki, biz Azərbaycanlıyıq, Bakıdan çıxmışıq. Bizim vətənimiz odur. Yaşayırlar öz həyatında Bəlkə də cəmiyyətə çıxanda əcnəbilərə də deyirlər ki, biz orda, vətənimiz ordandır. Azərbaycanıdır, Bakıdır. Mən bilərəm hər rəsəm onu çalışmalı odur ki, özünü yox, öz vətənini təqdim eləsin və çağırsın, göstərsin ki, bu vətənin, bu torpağın qədim bir tarixi var. Qədim bir mədəniyyəti var və heç vaxt onu unudulmaq olmaz ki biz hardan gəlmişik və hara gedirik bizim kişiyə imkanımız da yoxdur tariximiz qoymaz nöçür zəngin tarix bizəmişə qoruyur